Şirvanşəhər Xəstəxanasının baş həkimi Qarabağ əlillərin, şəhid ailələrin qəbul etmir. Qapıya polis işçisi qoyub içəri girmək mümkündür. Şirvanşəhər Mərkəzi Xəstəxanasının baş həkimi İlham Mustafayev demək olar ki, medianın qalmaqallı gündəmindən düşmək bilmir. Baş həkimin yeni gəlməsinə baxmayaraq, gəldiyi gündən şəhid ailələrini, Qarabağ qazilərini və vətəndaşları narazı salmağa davam edir. Xatırlatmaq istərdik ki, bundan öncə də baş həkim haqqında xoşagəlməz yazılara mətbuatda rast gəlmək olar. Ötən gün isə 1-ci Qarabağ döyüşlərində iştirak etmiş 2-ci qrup Qarabağ əlili Saniyev Yadigar Rəhimoğlu sosial şəbəkələrdə çıxış edərək bildirib ki, xəstəxanada bir arayış üçün 2 gündür xəstəxananın həyətində gözlədildiyini və baş həkimin Qarabağ əlillərini və şəhid ailələrini qəbul etmədiyini bildirib. Arayışı xeyli vaxtdan sonra alan qazimiz arayışı xəstəxanaya müvafiq yerə təqdim edib qapıda duran polis vasitəsilə. Lakin bir neçə saatdan sonra həmin arayış cırılmış vəziyyətdə və etibarsız sayılaraq qazimizə qaytarılıb. Qazimiz baş həkim İlham Mustafayev barəsində ölkə başçısı İlham Əliyevə müraciət edərək bir tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazır. Salam, axşamınız xeyir. Mən Saniyev Yadigar Rəhimoğlu 1971-ci il təvəllüdlü Şirvan şəhərində yaşayıram. 1-ci Qarabağ müharibəsi əlliyəm, 2-ci qrup. Mənim şikayətim Ali Baş Komandan İlham Əliyev cənablarına. Mən bu gün dünən Şirvan şəhər mərkəzi xəstəxanasından qeydiyyatda olduğum üçün oradan lazımı sənədlər alıb lazımı yerə vermək üçün 2 gündür mən xəstəxanaların həyətində girin-giriftar qalmışam. Şirvan şəhər xəstəxanasının baş həkimi qəbul etmir məni. Qarabağ əlillərin, şəhid ailələrin qəbul etmir. Qapıya polis işçisi qoyub içəri girmək mümkündür. Nəhayət mən o arayışı əldə elədikdən sonra və Çerez polisin əli ilə içəri ötürdüm və bir neçə saatdan sonra mən arayışlarım ləğv edildi və cırıb turlanma halında mənə qaytardılar və dedilər ki, bu arayışı sənə kim verib? Sizdən xahiş edirəm, bu barədə tədbir görəsiniz. Bir də onu bildirmək istəyirəm ki, mən elə başa düşürəm ki, Şirvan şəhər mərkəzi xəstəxanasının hal-hazırdakı indiki baş həkimi erməni pərəs adamdır, Azərbaycan millətinə ürək yanan döyür, Qarabağ əlillərin yeni, cavan, igid qazilərimizi qəbul eləmir, şəhid ailələrimizi qəbul eləmir, qapını bağlayıb oturub otağında. Xahiş edirəm, mənə bu barədə yaxından kömək eləyəsiniz, belə olmaz. Prezidentimiz tapşırıb məmurlara ki, Qarabağ əlilləri, şəhid ailələri hər bir yerdə növbədən kənar və lazımlı qulluqlarla təmin olunsun. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.